Obyektiv layihəsinin bugünkü buraxılışında yenicə əsaslı təmirdən çıxmış Şağan Rehabilitasiya Pansiyonatından danışacağıq. Post-müharibə dövründə vətən müharibəsində yaralanmış qazilərimizin rehabilitasiyasının təmin olunması üçün bu tip rehabilitasiya mərkəzləri xüsusi əhəmiyyət daşıyır. Yenidən qurulan 250 çarpaylıq, 128 palatası olan pansiyonatda ildə 5000 nəfərədək əlilliyi olan şəxsə xidmət ediləcək. Əlilliyi olan şəxslərin keyfiyyətli rehabilitasiya imkanlarının artırılması istiqamətində hansı işlər görülür? Ümumiyyətlə, əlilliyi olan şəxslərə bütün bizim rehabilitasiya mərkəzlərimizdə ilk olaraq əsas xidmətlərdən funksional diaqnostika və funksional diaqnostikadan sonraki etapda da fizioterapevtik prosedurlardır, masajlar, tibbi vannalar, müalicəvi bədən tərbiyəsi. Bundan əlavə biz daha çox son aylarda xüsusilə bu mövzuya çox həssaslıqla yanaşırıq, psixoloji, sosial rehabilitasiya. Ümumiyyətlə, əlilliyi olan şəxslər bu xidmətlərdən yararlanmaq üçün hara müraciət etməlidirlər və bu müraciət hansı formada həyata keçirilir? Hər bir əlilliyi olan şəxs çox rahat şəkildə, yəni kağız daşıyıcısı olmadan, elektron formada qeydiyyatdan keçir və rehabilitasiya alt sistemi deyə bir sistemimiz var ki, bu da rehabilitasiya mərkəzləri ilə tibbi sosial ekspertiza komissiyalarının, yəni çeklərin birlikdə həm informasiya bir-birinə ötürmələri, birlikdə yəni işləmələri üçün çox köməklik göstərir. Yəni həmin şəxslər, əlilliyi olan şəxslər yaşayış üzrə həmin o çeklərə müraciət edirlər, yəni orada qeydiyyata alınır və alt sistemə daxil olunur və mərkəzləşmiş növbəlik sistemi vasitəsilə də rehabilitasiya xidmətlərinə cəlb olunurlar. Daha sonra rehabilitasiya mərkəzlərində də həmin əlilliyi olan şəxslərin bütün xidmətləri, onlara olan yəni bütün rehabilitasiya xidmətləri, nəticələri, bunlar da hər biri alt sistemə daxil olur və bu da bizə sonrakı etaplarda daha yaxşı statistik məlumatların əldə olunmasına şərait yaradır. Elektron formada xəstəlik tarixçələrinin doldurulmasına çox yaxşı şərait yaradır, diaqnozların yəni araşdırılmasına və bu etap da bizdə fərdi rehabilitasiya proqramının hazırlanmasına yəni sonunda gətirib çıxardır. Yəni hər bir əlilliyi üçün daha rahat, asan şəkildə öz xidmətini şəffaf şəkildə ala bilməsi üçün böyük bir şərait yaradır. Yəni məqsədimiz əlilliyi olan şəxsləri maneəsiz rehabilitasiya xidmətlərindən keçməsinin köməklikdir. Ki, yəni gözləmədən, dediyim kimi kağız daşıyıcısı olmadan rahat şəkildə, yəni elektron vasitəsilə növbəli sisteminə, yəni növbəli şəkildə yazılırlar və xidmətlərindən ala bilərlər. Müəssisədə ürək, qan damar, oynaq hərəkət, əsəb sistemi, endokrin xəstəliklərdən əziyyət çəkənlərə xidmət göstəriləcək. Şağan Rehabilitasiya Pansiyonatının fəaliyyətə başlaması münasibətilə sizi təbrik edirik. Təşəkkür edirik. Şağan Rehabilitasiya Pansiyonatı 2003-cü ildə ümumili lider Heydər Əliyevin tapşırığı əsasında istifadəyə verilmişdi. Bildiyiniz kimi, fevralın 25-də Cənab Prezident İlham Əliyevin iştirakı ilə ölkəmizdə ən böyük rehabilitasiya müəssisəsi olan Bakı Şəhər Xəzər rayonunda yerləşən Şağan Rehabilitasiya Pansiyonatının açılışı olmuşdur. Fevralın 25-də dövlət başçısı pansiyonatda yaradılan şəraitlə tanış oldu. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev pansiyonatda görülən işlərlə bağlı Prezident İlham Əliyevə ətraflı məlumat verdi. Şağan Rehabilitasiya Pansiyonatı ötən il müddətində, yəni pansiyonatda əsaslı təmir işləri və yenidən qurma işləri deməli aparılmışdır. Bu sahədə, yəni əlilliyi olan şəxslər üçün ən müasir tələblərə uyğun olaraq rehabilitasiya, bərpə müalicələri üçün müəssisə deməli istifadəyə verilmişdir. Pansiyonatda ən əsası deməli funksional diaqnostika kabinetləri mövcuddur, yəni laboratoriya, geniş spektrli laborator müayinələr keçirilir. Bu, qan ümumi analizidir, biokimyəvi analizidir. Eyni zamanda viruslar və hormonlar, göz qabiliyyətinin müayinəsi, göz dibinin və göz təzyiqinin dəqiqləşdirilməsidir. Bu avadanlığa baxsaq, deməli, bu liftdir. Lift, yəni hərəkət məhdudiyyəti olan şəxslər üçün lifti, yəni 120 kiloqrama qədər, yəni malikdir, gücə malikdir ki, vətəndaşı, yəni çarpaydan, misal üçün, qaldırmaq və
və hansısa bir müayinəyə aparılması üçün. Gün ərzində deməli 1200 nəfər qəbul oluna bilər. Eyni zamanda deməli 5 illik 5000-ə yaxın 50 şəxs bu pansionatda, reabilitasiya pansionatında, yəni reabilitasiya xidmətlərindən istifadə edə bilər, yəni müalicələrini ala bilərlər. Millərlə qazidə il boyu Şaqan reabilitasiya pansionatında müalicələrini ala bilərlər. Həmçinin pansionatda geniş yeməkxana da var. Asudə vaxtlarını keçirilməsi üçün həyətyani istirahət parkı da mövcuddur. Pansionatda Abşeronun iqliminə xas olan klimaterapiya bu müalicə ocağının əsas özəlliklərindən biridir. Burada mövsümə uyğun iqlimlə müalicə imkanları ilə yanaşı fizioterapiyanın da demək olar bütün sahələri əhatə edilib. Buranın belə deyək, xidmət göstərmə spektri də genişləndi. Həm müasir avadanlıqlar, həm daha yeni sahələr əhatə olundu. Tək müharibəyə bağlanmır əlillər, tək müharibəyə bağlanmır reabilitasiya. Amma təəssüflər olsun ki, onun içində bayaq sadaladığım o müharibədən əziyyət çəkənlərin sayı həddən artıq çoxdur. Belə ki, Vətən müharibəsinin son mərhələsində, belə 2-ci Qarabağ müharibəsi adlanan hissəsində də nə qədər gənc qardaşlarımız, balalarımız ağır yaralandılar. Eləsi var ki, amputasiya oldu hansısa üzvləri. Eləsi var ki, güllə və yaxud mərmi qəlpələri nəticəsində ağır fəsadlar verdi. Tədricən uzun zaman onları reabilitasiya olmasına ehtiyacı var. Ötən dövrlərdə, məsələn, bir 5 il, 10 il bundan qabaqki dövrü götürsək, reabilitasiya mərkəzlərinin sayı həddən artıq çox az idi. Və ehtiyacı olan insanlar illərcə növbədə durmaq olurdu. Amma elə insanlar var ki, ildə bir dəfə reabilitasiya kursunu keçməklə o bir il özünü daha gümrah hiss edir. Sağlam cəmiyyətə inteqrasiya oluna bilirdi. Davamlı formada olmayanda yenə zəifləmə, gerilmə olurdu. Bu baxımdan reabilitasiya mərkəzlərinin sayının kəmiyyətinin və keyfiyyətinin artırılması təbii ki, daha çox sayda insanlara xidmət göstərməyə şərait yaradır. Dövlət qayğısının əhatə olmasına şərait yaradır və eyni zamanda da həmin insanların sağalıb, gümrahlaşıb, reabilitasiya kursu keçib ailəsinə, övladına və Azərbaycan cəmiyyətinə daha gümrah formada qayıtmasına səbəb olur. Bu, dövlət qayğısının bir daha əyani nümunəsidir. Bu, bizi çox sevindirir. Qeyd eləmək istəyirəm ki, tək bu reabilitasiya mərkəzlərində deyil bu yeniləmə. Hətta protez ortopedik bərpa mərkəzində də ən müasir protez avadanlıqları gətirilib. Artıq bizim döyüşçülərimizə, hansılar ki, ayaqları və yaxud qolları amputasiya olunubdur, onlar da ən müasir texnologiya ilə hazırlanan protez avadanlıqları təqdim olunur. 2019-2020-ci illərdə ölkəmizdə 11 reabilitasiya və sosial xidmət müəssisəsi əsaslı təmir və yenidən qurmadan sonra istifadəyə verilib. 2021-ci ildə 4 reabilitasiya və sosial xidmət müəssisəsinin istifadəyə verilməsi nəzərdə tutulur. Bərpa mərkəzlərin reabilitasiyanın ümumiyyətlə əlilliyi olan şəxslərin həyatında çox mühüm rolu vardır. Yəni, hər hansı bir əlilliyi olan şəxs baxır onun əlilliyi nədəndir. Bu əlilliyi müxtəlif səbəblərdən olur və eyni zamanda əlillik müxtəlif formalarda olur. Yəni, o, həmin bu formalara görə də həmin insanlar reabilitasiya olunmalıdır. Reabilitasiya əlilliyi olan şəxslərin həyata qaytarır, onların həyata adaptasiyasını gücləndirir. Burada həqiqətən çox yüksək şərait yaradılmışdır əlilliyi olan şəxslərimizin reabilitasiya almaq üçün. Burada reabilitasiyanın müxtəlif formaları aparılır. Qeyd edim ki, reabilitasiya müəssisələri sadəcə bir xəstəxana kimi fəaliyyət göstərildi. Yəni, burada insanlar elə başa düşürdülər ki, bu reabilitasiya məsələlərində ancaq tibbi xidmətlər olur. Ancaq reabilitasiyanın özünün həqiqi həm terminoloji cəhətdən, həm o həqiqi iş cəhətdən funksiyaları başqadır. Tibbi reabilitasiya da var. Ancaq bu reabilitasiyanın ancaq bir formasıdır. Tam bütün tibbi formada reabilitasiya ola bilməz. Ona görə də hazırki bərpa olunan reabilitasiya mərkəzləri müxtəlif reabilitasiya formalarının aparılması üçün avadanlıqlarla təchiz olunmuşdur. Bu avadanlıqlar əlbəttə ki, həm əsasən xaricdən gətirilmiş avadanlıqlardır və əlbəttə ki, bu avadanlıqlarla işləyən mütəxəssislər lazımdır və əlilliyi olan şəxslərlə işləmək qabiliyyəti, bacarığı olan mütəxəssislər lazımdır və
bunlar hamısı həm bərpa binaların fiziki quruluşunun, yəni təmir olunması, avadanlıqla təmir olunması və eyni zamanda mütəxəssislərlə təmin olunması paralel aparılır. Bu, gələcəkdə əlilliyi olan insanlarımızın həyat fəaliyyətini, gələcək həyat fəaliyyətinin qurulmasına da təsirini göstərəcək. Beləliklə, 2021-ci ildə reabilitasiya xidmətləri göstərilən şəxslərin sayı ildə 30 minə çatacaq. Qeyd edək ki, 2018-ci ildə bu potensial cəmi 10 min idi. Bizim reabilitasiya pansionatının əsas aparıcı sahələrindən biri onun poliklinika şöbəsidir. Poliklinika şöbəsində 15 mayın otağı var və burada bizim həkimlərimiz, ixtisaslı həkimlərimiz poliklinikada xəstələrin qəbulu ilə, onların müalicəsi, müayinəsi ilə məşğul olurlar. Pansionata qəbul olunmuş hər bir şəxs qəbul otağından keçdikdən sonra poliklinika şöbəsində həkimlər tərəfindən tam müayinə olunur. Müvafiq olaraq onların hansı müayinə diaqnostik üsullarla yoxlanılması, laborator müayinələrdən keçməsi hər bir şey təyin olunur. Xəstə stasionara yerləşdikdən sonra həmin müalicə həkimləri xəstənin stasionarda yatdığı müddət ərzində o xəstəni nəzarətə götürür, xəstənin aldığı müalicələrinə, reabilitasiya tədbirlərinin necə aparılması, sosioloji, psixoloji yardımların o xəstələrə necə aparılması haqqında məlumatları alır. Hər gün xəstəni nəzarət edərək, onun istirahətinin təmin olunması, yeməyinin təmin olunması, otaqda hər bir şəraitini öz nəzarətinə almış olur. Ümumiyyətlə, reabilitasiya tədbiri deyəndə bu çox geniş bir məfhumdur. Reabilitasiyada həm xəstələrin keçirdiyi xəstəliklər, aldığı travmalar nəticəsində təzədən həyata qayıtması üçün aparılan tibbi reabilitasiya sağlamlıq tədbirləri nəzərdə tutulur. Bundan əlavə psixoloji, sosioloji reabilitasiya tədbirləri var ki, bu reabilitasiya tədbirləri indiki halda bizim üçün daha vacibdir. Tibbi reabilitasiyanı həm dərman maddələri vasitəsilə, həm də ki, fizioterapiyanın ən müasir son üsulları ilə birlikdə aparacaq. Pansionata daxil olan xəstələr tam müayinə olunacaqlar və gələcəkdə də onların təkrarən müalicə almasına, yaxud istər stasionlarda, xəstəxanalarda, yaxud təkrar olaraq reabilitasiya mərkəzlərində belə müalicə almasına biz yenə də göstərişlər verəcəyik ki, hansı müalicələr davam etdirilsin. 2020-ci ildə 11.400 şəxsə 35 min, post-müharibə dövründə yaralanmış 210 şəxsə isə 1.220 reabilitasiya vasitəsi verilib. Vətən müharibəsində yaralanan 10 min nəfərin 9 mini ilə evində görüş keçirilib. Ümumiyyətlə, reabilitasiya xəstəlik və ya travma nəticəsində itirilmiş sağlamlığın bərpasına yönəlmiş tədbirlər kompleksidir. Burada yalnız söhbət fiziki sağlamlıqdan getmir. Reabilitasiyanın məqsədi xəstəni maksimum cəmiyyətə, ailəyə qaytarmaq, onu sosial-iqtisadi asıllıqdan azad etməkdir. Biz bu yaxında yüzlərlə qazilərlə görüşdük. Əksəriyyətinin psixoloji yardıma ehtiyacı vardır. Ona görə də bu işlə həm sosioloqlar, həm psixoloqlar, həm də psixoterapevtlər məşğul olmalıdır. Reabilitasiyanın effektli aparılması üçün onu fasiləsiz və mərhələli şəkildə aparmaq lazımdır. Ona görə hər bir xəstəyə biz fərdi individual reabilitasiya planı tərtib edirik. Orqanizmin funksional imkanları dəyərləndirilir, psixoloji diaqnostik aparılır və veriləcək prosedurların ardıcıllığı müəyyən olunur. Burada əlbəttə ki, birinci növbədə müalicəvi bədən tərbiyəsidir. Siz gördünüz, bizim müalicəvi bədən tərbiyəsi zalında hər bir şərait vardır, bizim hər cür avadanlıqlar vardır. Xəstələrdə, məsəl üçün, ayağa qalxa bilməyən xəstələri vertikal vəziyyətdə saxlayan parapodium aparatı, sonra yuxarı aşağı ətraflarda hərəkət məhdudluğu olan xəstələrdə passiv hərəkət cihazı, davamlı hərəkət cihazları, velotrenajorlar, qaçış zolaqları və s. Nəhayət bizim şöbəmizdə Avropada istehsal edilmiş son axırıncı nəsil fizioterapevtik aparatlarla təmin olunmuşdur ki, bunlarla biz zərbə dalğalı terapiya, limfodrenaj, magnetoterapiya,
kısa dalgalı terapiya, vakum terapiyası, lazer terapiyası, elektrostimülasyon, elektrofarez, galvanizasyon, infrakırmızı şualarla muayene, ultrabenefşe şualarla muayene yapıldı. Bunlardan başka masaj, ozonoterapiya, parafin, ingalasyon ve hidroterapiya, müxtəlif duşlar, vannalar. Müharibədən qayıdıb gələn əsgərləri müalicə etmək bizim üçün iki qat xoşdur. Çünki onlar sağlamlıqlarını qoyub qələbə qazanıblar və biz də onların sağlamlıqlarını bərpa edib sanki bu qələbəyə öz töhfəmizi veririk. Şağan Rehabilitasiya Pansiyonatında minlərlə qazi hər il müalicə alaraq rehabilitasiyadan keçdikdən sonra öz sağlamlığını bərpa edə biləcək. Bu kombayn şəklində birləşdirilmiş aparaturadır. Ultra səs terapiya aparatı, yəni ki bu ucluqla aparılır. Lazer terapiya birləşmiş lazer terapiya bu ucluqla aparılır. Elektroterapiya. Yəni bu üçlü kombayn şəklində olan bir aparaturadır. Lazer terapiya aparatıdır. Lazer terapiya aparatı tibbi müxtəlif sahələrində istifadə olunur. Lazer terapiya aparatı ilə kəskin xroniki bel ağrılarında, oynaq ağrılarında, reumatoid artroz xəstəliklərində istifadə olunur. Vakum terapiya aparatı da ağrı kəsici məqsədi ilə istifadə olunur müxtəlif nahiyələrdə. O da həkim fizioterapevt təyinatı əsasında təyin olunan nahiyələrə qoyulur. Digər aparaturalarımız haqqında da demək istəyirəm. Maqnit terapiya aparatı, mikroradar, qısa dalğalı terapiya aparatımız. Pansiyonatımızda digər bir aparatımız traksiya aparatı. Bu traksiya aparatından da istifadə olunur, xəstələr istifadə eləyir. Onurğa sütunu, boyun dartma üsulu ilə yəni istifadə olunur. Burada əlilliyi olan şəxslərin reabilitasiyasında müasir metodika ən qabaqcıl texnologiyanın tətbiqi ilə paralel təşkil olunacaq. Obyektiv layihəsinin bugünkü buraxılışında Şağan Rehabilitasiya Pansiyonatından danışdıq. Bu tip rehabilitasiya pansiyonatlarının və rehabilitasiya mərkəzlərinin sayının artırılması onu deməyə əsas verir ki, Azərbaycanda əlilliyi olan şəxslərin keyfiyyətli rehabilitasiya imkanları artırılır.